Salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Sizi Həsənəli küçəsi Azərtürk Bankın arxasında yerləşən bir torpaq sahəsi ilə tanış edəcəyik. Torpaq sahəsi 8 sotdan ibarətdir. İçində tikililər də var. Alan yəqin ki bu tikililər söküləcək. Yeni ev inşa etmək üçün. Torpağımız düz yoldan Həsənəli küçəsindən 50-100 metr məsafədə yerləşir, düz Azərtürk Bankın arxasında. Göstərim sizə bir daha torpaq, kvadrat torpaqdır. Düz 8 sotdur. 28 metrənin 32 metrəyə. Biraz o biri girişdən əyrisi var, ona görə 8 sot kimi hesablayırıq. Buradan qarajdan belə bir çıxış var, buranı da göstərim sizə. Görürsünüz hasarı, bütün hündür hasarı və arxada yenə də böyük bir ərazi var. Yəni bir daha nəzərinizə tutalım, 8 sotdur, kvadrat torpaqdır, içində tikililər var, tikililər yəqin ki söküləcək alan insan tərəfindən. Torpağımız Həsənəli küçəsi Azərtürk Bankın arxasında yerləşir. Qiymət açıqlama hissəsində yazılacaq. Əlavə məlumat və suallarınız olarsa videonun üstündəki nömrə ilə əlaqə saxlamanın xahiş olunur. Hər gün satışa çıxan yeni evlər, torpaq sahələrlə tanış olmaq istəyirsinizsə kanalımıza abunə olub videolarımızı bəyənib paylaşmağı unutmayın. Təşəkkür edirik.